İlk öncə sizin hamınızı Siyasi Məhbusları Müdafiə Mərkəzi adından salamlayırıq və dəvətimizi qəbul edib bugünkü toplantımızda iştirak etdiyinizə görə hər birinizə təşəkkürümüzü bildiririk. Bilirsiniz ki, bizim bugünkü tədbirimiz Mehman Hüseynov və digər siyasi məhbuslara azadlıq tələbi ilə keçirilir və son zamanlar siyasi məhbuslar ətrafında cərəyan edən hadisələrlə bağlıdır. Bilirsiniz ki, tanınmış videobloger Mehman Hüseynov dekabr ayının 26-sından ona qarşı növbəti qondarma, saxta cinayət işinin başlanmasına əlaqədar olaraq azlıq aksiyasına başladı və bu aksiya ölkədə və dünyada birmənalı qarşılanmadı. Ona, eləcə də siyasi məhbuslara yönümdə, yəni onlara münasibətdə böyük bir dəstək kampaniyası başladı. Bilirsiniz ki, hal-hazırda bu istiqamətdə həm ölkə daxilində, həm də ölkədən kənarda Mehman Hüseynov və digər siyasi məhbusların dəstəklənməsi istiqamətində geniş tədbirlər həyata keçirilir. Müxtəlif münasibətlər var, dəstək münasibətləri var. Xüsusən beynəlxalq təşkilatların bu proseslə bağlı narahatlığını ifadə edən və eyni zamanda Mehmanın və digər siyasi məhbusların azadlığa buraxılması ilə bağlı çeşidli, sistemli tələblər irəli sürülür. Eyni zamanda ölkə daxilində müxtəlif addımlar atılır. İctimai siyasi fəallar, gənclər, xanımlar bu hadisələrlə bağlı etiraz aksiyaları keçiriblər, müxtəlif fləşmoblar təşkil edibliblər, tədbirlər keçiriblər və hal-hazırda səhv etməmsə 7 gündür ki, Müsavat Partiyasının qərargahında Mehman Hüseynov və digər siyasi məhbusları azadlıq tələbi ilə azlıq aksiyası keçirilir. Və yeri gəlmişdən qeyd edeyim ki, hal-hazırda azlıq aksiyası keçirənlərin bir neçəsi bizim bu toplantımızda da iştirak edir. Mən fürsətdən istifadə edib onları da salamlayıram. Allah qüvvət versin deyirəm. Kifayət qədər bu xalqa yüklənmişik. Kifayət qədər bu xalqı sən heç nə başarmazsan deyib ümidlərini qırmışıq. Və dünənə qədər də mən də bir yerdə öz xalqımdan çox bədgüman idim. Amma gəlin özümüzə sual verək. Bu xalqın önündə gedənlər generallar, əgər mən bayaq dedimsə İstiqlal savaşı idisa, bu xalqın önündə gedən generallar siyasətçilərdilər indiki halda. O siyasətçilər bu xalqa artıq necə deyərlər, bütün o mənafiələri, bütün iddiaları, egoları bir kənara qoyub bu xalqa onun mesajını verməlidirlər ki, sən nə qədər zəif olacaqsansa, mən də o qədər zəifəm. Sən nə qədər güclü olacaqsansa, mən də o qədər güclüyəm. Bir xalqı bu qədər əzmək, onu davamlı, sən heç nəyi bacarmırsan demək mesajı onun öz güvənini qırmaqdır. Və mən hesab edirəm ki, bundan sonraki müraciətlərimdə buna qədər etdiklərimə görə də xalqımdan üzr istəyirəm. Çünki bu xalq bir şəkildə özünə güvənini qazanmalıdır. Biz onu çox qırırıq və mən bu yüzdən də bugünkü çıxışımı bu notlar üzərində qurmadım. Və bundan sonra da bunu məndən gözləməyin. Əksinə, bu xalqa davamlı sən başaracaqsan mesajını vermək lazımdır. Çünki iki əsrdir ədəbiyyənin, sələflərin bunu eləyib, davamlı tənqid eləyib, Molla Nəsrəddin də özünü eybəcər şəkildə göstərib ki, onda o lazım idi. Amma indi bu xalqın o Molla Nəsrəddin səhifələrindən eybəcərləşdirilmiş formasından çıxıb, müasir dünyanın daha gözəl bir formatında onu özünə inandırmaq lazımdır. Mən artıq bu dövr, son dövrlər bu inancı daşımaqdayım. Sağ olun. Azərbaycanda siyasi məhbus problemi ölkənin əsas problemlərindən birinə çevrilib və bugün mübarizənin önündə siyasi məhbuslar, siyasi məhbusların ailələridir. Azərbaycan hakimiyyəti əvvəlki dövrlərə nisbətən indi siyasi məhbuslara daha amansız münasibət bəsləyir. Əvvəlki dövrlərdə belə idi ki, siyasi məhbuslar bir qayda olaraq onlara hökmlə verilmiş cinayət işinin tam müddətini bir qayda olaraq həbsdə qalmırdılar və yerli ictimaiyyətin, beynəlxalq ictimaiyyətin tələbləri ilə daha tez azadlığa çıxırdılar. Ancaq Azərbaycan hakimiyyəti cəmiyyətdə olan narazılıqların həcmindən xəbərdar olduğu üçün, bundan narahat olduğu üçün siyasi məhbusların, siyasi fəalların göstərdikləri fədakarlığın hakimiyyət üçün problemlər yaratdığını dərk etdikləri üçün indi siyasi məhbusların həbsdən çıxmasına hətta onların müddəti bitdikdən sonra da imkan vermək istəmirlər. Bilirsiniz ki, ilk olaraq belə bir prosedur Əli İnsanova qarşı tətbiq edildi. Əli İnsanov
10 il həbsdə qaldıqdan sonra onun haqqında yenidən qondarma cinayət işi irəli sürülərək o həbsdə saxlandı. Sonra Azərbaycan Xalq Cəbhəsinin üzvü Məmməd İbrahim'a qarşı belə bir qondarma cinayət işi irəli sürüldü. İndi də Möhmən Hüseynova qarşı belə bir cinayət işi irəli sürülür ki, Azərbaycan ictimaiyyəti və beynəlxalq ictimaiyyət bu məsələyə çox ciddi təpki göstərir. Bu çox vacib bir məsələdir və bu təpkidən Azərbaycan hakimiyyəti təbii ki, narahat olmalıdır və mənə elə gəlir ki, narahat olub. Bunun nəticəsidir ki, Müsavat Partiyasının ayın 12-sində keçirməyi planlaşdırdığı mitingə icazə verilmədi. Hətta bu miting məhsul stadionunda keçirilməsi nəzərdə tutulan bir miting idi. Biz əvvəl məlumat aldıq ki, stadionun ətrafını söküblər, orada qazıntı işləri aparırlar. Ola bilər ki, məhsul stadionun ətrafında da neft axtarırlar. Eyni zamanda Bakı Şəhər İcra Hakimiyyətinin yeni başçısı Eldar Əzizovun rəhbərliyində bu mitingin keçirilməsinin məqsədə uyğun olmaması barədə bir qərar qəbul etdi ki, bu qərar tamamilə qanuna ziddir. Çünki biz ümumiyyətlə Bakı Şəhər İcra Hakimiyyətindən mitingin keçirilməsinin məqsədə uyğun olub-olmamasını soruşmamışıq və soruşmalı deyilik. Yəni, kütləvi aksiyanın keçirilməməsinin məqsədə uyğunluğunu müəyyənləşdirmək kütləvi aksiyanın təşkilatçılarının üzərinə düşən bir işdir. Mehman Hüseynovun aclıq aksiyası Azərbaycanda çox böyük ictimai əks-səda doğurub. Dünyanın 100-dən çox ölkəsində, hətta aldığım məlumata görə, Kuveyt kimi ölkələrdə belə Mehman Hüseynovun həbsi ilə əlaqədar mətbuat orqanları məlumatlar yaymaqdadır. Eyni zamanda Mehman Hüseynovun aclıq aksiyası ilə bağlı məlumatlar yaymaqdadır. Və bütövlükdə bu məsələ ilə bağlı Azərbaycan ictimaiyyəti, Azərbaycan cəmiyyəti fəallaşıb. Bizim də vəzifəmiz ondan ibarət olmalıdır ki, bu fəallığı istiqamətləndirək, təşkilatlandıraq. Bu məsələlərlə bağlı siyasi partiyalar arasında məsləhətləşmələr aparılır. Mən tam məsuliyyətimlə deyirəm ki, Azərbaycanın real siyasi qüvvələri arasında son bəlkə də 10 ildə, 15 ildə olduğundan daha sıx əməkdaşlıq münasibətləri, qarşılıqlı münasibətlər mövcuddur və bizim hal-hazırda qarşımızda duran əsas məsələ Azərbaycan cəmiyyətini siyasi məhbusların azadlığa çıxması, siyasi məhbuslara təzyiqlərin son qoyulması, ölkədə bərabər hüquqlu siyasi rəqabət şəraitinin yaradılması, ölkədə söz və ifadə azadlığının təmin edilməsi, fundamental hüquqların ən vacib hüquqlardan biri olan vətəndaşların öz iradəsi ilə öz hakimiyyətini formalaşdırmaq hüququnun bərpa olunması istiqamətində birgə fəaliyyət göstərmək niyyətindəyik. Bu fəaliyyətin uğurla nəticələnəcəyinə inanıram və bu mübarizədə sizin hamınıza uğurlar arzulayıram.